Şir kaç çeçeğe, İlgara Fasol yardım görüşetme. Meharet bellim yumruğu kattır, şillahtır adama, vatandaşa. Haş edirem, bizim açmetin kamerası atılsın, vatandaşa görüşetler, zulümleri görüşetler, görüşetler. Haş edirem size. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Əli Vilçin Xanlaroğlu müraciət edərək bildirir ki, şəhər icra hakimiyyətinin başçısı İlqar Abbasov onu qəbul etmədiyini, bacısı oğlunun xəstə olduğunu və müalicəsi üçün icra başçısından kömək istədiyini, lakin ona kömək edilmədiyini bildirir. Müraciətə gələndə isə başçının mavini Məharət Mustafayevin ona təpik yumruq atdığını deyir. Daha ətraflı şikayətçinin özündən işlək. Uşağa yardım görsədəcək. Bax bu cür xəstə çəkəyə İlqar Abbasov yardım görsətmir. Məharət bəllim yumruq atdı. Şillahdır adama vətəndaşa. Xahiş edirəm bizim açmətli kamerası açılsın. Vətəndaşa görsədələr. Zülümləri görsədi görəsiniz. Xahiş edirəm sizə. Müalicəsinə köməkli olun. Şirvan şəhərində maraqlı açıldı. İlqar Abbasov çox özündən çıxıb. Məharət bəllim vətəndaşa yumruq atır, şilli atır, təpi atır. Sabahdır, dekabrdan, noyabrdan bəri icra hakimiyyətinə məktub yazmışıq. Maddi köməklik eləmir. Karapasov vatandaşı kabul edilmir, qəti kabul edilmir, cənab prezident. Sizden artık derecede xahiş edilmir, cənab prezident. Bu işlere yol verilmesin. Şirvan şehrinde öz başarılı yerini alıp gedir. Şirvan şehrinde İlqar Abbasov, Məharət müəllim, bir de Etibar müəllim. Bunlar üçü Şirvanda çok vatandaşları incidirler. Təhsilçi uşaqdır, epilepsi uşaqdır, 11 yaşında uşaqdır, yerimir. Maddi köməklik istəyirik, eləmir. Deyir ki, büdcədə pul yoxdur. Ancaq bu günləri hal-hazırda Şirvan şəhərində, büdcədə Şirvan şəhərinin kapital bankında vətəndaşların hamısı pul alır. Xahiş edirəm, cənab prezident, bu hafta bizə köməkliyi göstərəsiniz. Çox sağ olun, cənab prezident. Sizə minnətdarım ki, siz ulu öndərin qəbrində sizə and verirəm, mənə köməkliyi göstərəsiniz. Sizdən xahiş edirəm, sizə and verirəm bu ulu öndərin qəbrində sizə. And verirəm bu ulu öndərin qəbrində ki, mənə köməkliyi göstərəsiniz. Sizdən xahiş edirəm, cənab prezident. Xahiş edirəm, artıq dərəcə. Şirvan sakini Əliyev Yeçin Xanlaroğlu, birinci qrup əlinə. Bu da mənim bacım oğlu Zeynalov Yusifdir. Özü də iblisi bəssəmdir. Dünənləri bu uşaqla mən Şirvan şəhərinin icra hakimiyyətinin başçısının qəbuluna gedmişəm. Şirvan şəhərinin icra hakimiyyətinin başçısı bizi qəbul etmir. Dəfələrlə telegrama vurmuşuq, dəvət etmir. Gedirsən icra hakimiyyətinə köməkçi çıxır Məharət müəllim Mustafayı. Deyir ki, pandemiya dövrüdür. Yaxşı, pandemiya dövrüdür, bildik. Bu, yani ən azı vətəndaşı tək də olsa çıxıb çöldə bir dinləməlidir, qəbul eləməlidir ki, vətəndaş sözünü deməlidir. Biz dərdimizi kimə deməliyik? Bu uşağın səlahiyyəti ilə bağlı xahiş edirəm ki, bizə köməklik göstərəsiniz. Cənab prezident, axır çıxışım oldu ki, sözümü sizə çatdıram. Sizdən xahiş edirəm, cənab prezident. Bilirəm ki, siz belə xəstə adamları darda qoymazsınız. Sizdən artıq dərəcədə xahiş edirəm, cənab prezident. Şirvan şəhərində özbaşınalıq baş alıb gedir. Şirvan şəhərində İlqar Abbasov, Etibar müəllim, bir də Məharət Mustafayev. Bunlar üçü vətəndaşları ancaq sıxışdırmaqdır, sizə qarşı qaldırmaqdır. Xahiş edirəm, cənab prezidentimiz İlham Əliyev, bizə köməkliyi göstərəsiniz. Məsələ ilə bağlı Şirvan şəhər icra hakimiyyəti öz Facebook səhifəsində açıqlama verib. Stat, anadan gəlmə gözdən əlil olan Elçin Xanlaroğlu Əliyev müraciəti əsasında karantin rejiminin qaydaları gözlənilməklə dəfələrlə Şirvan şəhər icra hakimiyyətinin başçısı tərəfindən qəbul edilib. Ona zəruri köməklik olunub, belə ki, yaşadığı fərdi evin təmiri üçün zəruri materialların alınmasına vəsait ayrılıb və bank hesabına köçürülüb. Həmçinin maddi durum nəzərə alınaraq ona müxtəlif vaxtlarda ərzaq yardımı, övladının məktəbli geyimi və dərs ləvazimatı ilə təmin olunması məqsədi ilə 220 manat maliyyə köməkliyi əlavə olaraq 200 manat bir dəfəlik maddi yardım və Novruz bayramı ərəfəsində isə Heydər Əliyev fondu tərəfindən ərzaq yardımı verilib. Eyni zamanda bacısı oğlu az yaşlı anadan gəlmə serebral iflic olan Zeynalov Yusif Rəşadoğlunun ailəsinə də Heydər Əliyev fondu tərəfindən ərzaq yardımı verilib. Həyat yoldaşı və bacısının işlə təmin olunması haqqında müraciətləri də müsbət həll edilib. Lakin Əliyev Elçin bununla kifayətlənməyərək 19 mart tarixində yenidən icra hakimiyyətinə gələrək ona 3000 manat verilmədiyi təqdirdə bacısı oğlu ilə birlikdə meydanda özlərini yandıracağını bildirib. Göründüyü kimi Elçin Əliyevin şəhər icra hakimiyyətinin rəhbər və məhsul əməkdaşları tərəfindən diqqətdən kənarda qalması və kobudluq göstərilməsi barədə müraciəti əsassızdır və reallığı əks etdirmir, deyə icra hakimiyyəti məlumat yayıb.